Baxdığınız xeyir olsun, dəyərli kanal izləyicilərimiz. Əmlak satış bazarında evin yerləşmə baxımından və qiymət baxımından nəzərə alsaq, deyərdim ki, satışda ən münasib qiymətlə satışa çıxarılmış bir evimizi təqdim edirəm. İrəliyən dəqiqələndə həyətyanı sahəsini göstərəcəm və çox hündür bir zirzəmisi var. Dəyərli izləyicilərimiz, otaqların bölgüsü, hər birisi bu geniş dəhliz vasitəsilə bölünür və dəhlizdə gördüyünüz mərmər hissələr hər birisi istipoldur. Hal-hazırda evdə işıq yandırmamışam. Günəş işığı rahatlıqla bütün otaqlarımızı işıqlandırır. Dəyərli izləyicilərimiz, pəncərəsinin qarşısı açıqdır. Günəş işığı rahatlıqla bütün otaqlara düşür və qonaq otağımızla üzbəüz yerləşən bu geniş mətbəximiz. Və fikir verirsinizsə, hər bir pəncərəsinin qarşısı açıqdır. Mətbəxdə mebel arası döşənilib gördüyünüz kimi, kommunallar qaz su işıq mərkəzləşdirilmiş kanalizasiya və ipotekaya yararlıdır evimiz. Çünki torpağın çıxarışından əlavə evimizin kupçası da var ki, birbaşa dövlət ipotekasına yararlıdır dəyərli kanalizləyicilərimiz və otaqların kvadratı isə çox genişdir. Ümumilikdə 3 otaqdan ibarət evimiz 59 min manatla satışa çıxarılıb. Real alıcılarımızla təbii ki, razılaşmaq olacaq. Və belə bir gözəl geniş sanitar qovşağı var. Keçək sonda isə həyət yanı sahəsini göstərəm və həyətin gördüyünüz kimi tamet daşlarına kimi döşənilibdir. Baxın, bu formada evimizin xarici görünüşüdür. Və keçək hündür bir zirzəmisini göstərim və evimizə baxış keçməyiniz üçün 070-330-90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Qeyd edim ki, evimiz Abşeron rayon Masazır qəsəbəsi 3 mərtəbələr, yəni baxçalı evlər yaşayış kompleksinin arxa tərəfində 525 və 569 nömrəli avtobuslar yaxın bir ərazidən işləyir. İzlədiyiniz üçün təşəkkürlər.